Değerli dostlar, her vaxtınız xeyir. Bugün biz astronomiya elmi nədir? Astronomiya elmində baş verən son yeniliklər, gələcəkdə vəd olunacaq proseslər, baş verəcək proseslər və Azərbaycanda astronomiya elminin fəaliyyəti nədən ibarət o haqda danışacaq. Qonağım astronomiya elminin Azərbaycanda bir növ təbliğatçısı Anar Mirzədir. Anar bəy, xoş gəlmisiniz. Çox sağ olun. Anar bəyə mənim ilk sualım ondan ibarət olacaq ki, necə oldu ki, sizin belə deyək astronomiya elminə marağınız yarandı və daha çox nə səbəb oldu, yəni bu elmə maraq yaranması üçün? Əslində astronomiya elminə mən kosmonavtikadan gəlmişəm. Yəni ilk dəfə sərgidə gənc yaşımda olan sərgidə kosmonavtika bağlı bir sərgidə iştirak edirdim və orada kosmik gəmilər, kosmik raketlər müşahidə etdim. Və oradan həvəs yarandı ki, hər bir gəncdə həvəs yarandı ki, kosmonavt olsun. Və oradan həvəs yarandı ümumiyyətlə kosmonavtikaya. Sonra özümə suallar verəndə ki, bu ümumiyyətlə raketlər hara uçur, nə üçün uçur? Və oradan da astronomiya elmində gəldim oraq. Və öz üzərimdə işləyərək elə astronomiya elminin həm sirgilərini, həm bilgilərini öyrənməyə başladım. Və maraq da belə yaranıb. Azərbaycanda astronomiya elmini necə qiymətləndirirsiniz? Yəni, belə deyək, hansı proseslər gedir və bundan sonra gözlənilir? Ümumiyyətlə, Azərbaycanda astronomiyanın gözəl bir tarixi olub. Yəni, vaxtilə bizim tanınmış astronom Nadir İbrahimov kimi astronomlar olub ki, nəinki Azərbaycanda, nəinki köhnə postsovet məkanında, hətta Dünya Astronomiya Birliyi tərəfindən tanınıb və hətta qiymətləndirilib. Belə ki, Nadir İbrahimov kimi astronomlar EOPEC-ində, yəni Jupiterin EOPEC-ində ilk dəfə vulkan aktivliyini qeyd edib və fərz edib, onu sübut edib ki, niyə bu vulkanlar ola bilər orada və onların olması ümumiyyətlə bir tapındaydı. Çünki o vaxt üçün belə bir kəşf qeyri-adi idi ki, biz öyrəşmişdik ancaq vulkan aktivliyini, ümumiyyətlə geoloji aktivliyi ancaq öz yaşadığımız planetdə müşahidə edək. Amma hər hansı bir planetin peykində bu doğrudan da böyük kəşf idi və sensasiya idi. Bu fərziyə sübut olundu Voyager kosmik gəmisinin, kosmik cihazı həmin peykin ətrafından keçərkən doğrudan da o vulkan aktivliyini müşahidə etdi və hal-hazırda biz bilirik ki, EOPEC-ində 400-dən yuxarı aktiv vulkan var. Yəni, bu Nadir İbrahimov ilk tapıntısı deyirdi. O, Mars planetində də kraterlərin öyrənilməsində iştirak edib. Onun adına bir krater var Mars planetində, onun adına krater var EOPEC-ində. Yəni, bəs bu tapıntılar, beynəlxalq səviyyədində tapıntılar Azərbaycan kimi ölkəni və Nadir İbrahimov kimi astronomu bütün dünya tanıdı. Hal-hazırda əfsuslar ki, bizdə belə bir kəşflər, qeyri-adi tapıntılar dünya üzrə yoxdur. Bizim rəsədxanamız var, biz onunla fərqlənirik. Bizim Azərkosmos qurumumuz var ki, bizim öz peyklərimiz var, hansı ki yerin orbitindədir və sırf məqsədi rabitə və planetin şəkillərini də belə ki, öyrənilməsini, relifini müşahidə edir. Hal-hazırda astronomiya və kosmonavtika Azərbaycanda məncə bu vəziyyətdədir. Anar bəy, deməli, bəzi şəxslər olur ki, biz məsələn düşərgələri təşkil edəndə orada gəlirlər, sırf müşahidə aparırlar, amma elmi söhbətlərə, yəni sırf da astronomiya elmi haqqında gedən müzakirələrə qoşulmurlar. İstəyirəm ki, qısaca bir... Ümumiyyətlə, astronomiya özü müşahidə elmidir. Yəni ki, biz hər bir gördüyümüz, səmada gördüyümüz obyekti müşahidə edərək öyrənirik. Astronomiyanın fərqi məsuludur ki, astronomi yerdən öyrənir. Astronomi elmi əlbəttə ki, ancaq ayı və günəş sistemində olan planetləri öyrənmir. Biz günəş sistemi xaricində aşkar olunmuş planetlər var ki, bunların sayı 3000-dir. Biz onları exoplanet adlandırırıq. Biz onları da öyrənirik. Və o tranzit üsulundan bir ölçümlər, aşkar olunma var. Bir yaxşı dediniz ki, yəni biz buradan da təyin edə bilirik ki, onun kütləsi, məsafəsini doğrudan da belədir. Yəni tranzit üsulu belə bir üsuldur ki, bir ulduzun qarşısından keçən bir obyekt həmin ulduzun parlaqlığını azaldırsa, yəni neçə faiz azaldırsa, həmin faizin nisbətinə görə biz artıq keçən obyektin bizdən olan uzaqlığını, onun radiusunu, kütləsini təyin edə bilirik. Bu az göstəricidir. Yəni bu müasir elmdə bu imkan varsa, yəni bu böyük bir şeydir. Yəni biri var ki, biz gördüyümüz şeyi müşahidə edirik, biz görmədiyim şeyi müşahidə edə bilirik. Yəni təyin edə bilirik və astronomiya doğrudan da nəinki müşahidə və hətta riyazi hesablamalarla da aparılan bir elmdir.
tarih bizim güneş sistemimizde planetler var ki biz onları müşahede etmeyerek, yani ki Neptün'ü müşahede etmeyerek biz demiş ki orada planet var ve sonradan şu bu tonu ki doğrudan ki Neptün kimi bir planet olup ve halihazırda da X planet adlandırılıyor, yani 10. planet adlanır bazı X planet hansı ki bir materya hesabı veya obyekt olarak tesirini hesaplıyorlar yazıcılar ama biz onu pratik olarak müşahede etmemişik. Yani belki de gelecekte onu müşahede edebiliriz ama bu diyemem ki yalandı. Yani ki bu olabilsin ki sabah müşahede olsun. Yani doğrudan da müşahede ve hesaplama indiki astronomiyada en vacip üsullardan biridir. Ve əlavə olarak qeyd eləmək istəyirəm ki, son illərdə belə deyək, Azərbaycanda düz dünyasıların və bəşəriyyət aya heç vaxt uçmayıb deyə iddia edənlərin sayı durmadan artır. Yəni bunu nəyə bağlayırsınız? Birinci başını düz dünya barədə mən onu ümumiyyətlə yazı adlandırardım və yaxud bir sensasiyon yazı ki, hansı ki mətbuat onu daha çox sevir. Düz dünya söhbəti doğrudan bir absurddur. Biz bunu artıq çoxdan sübut etmişik. Və hal-hazırda bizim yerin ətrafında BKS-imiz var, Beynəlxalq Kosmik Stansiyamız var, bizim kosmik cihazlarımız var. Mən həmişə zarafata da dostlarıma deyirəm ki, yaxşı günəş sistemində ancaq biz düzük, yəni düz planet bizik, qalan hamısı kürə formasındadır. Yəni niyə bizim ayımız kürə formasındadır, bizim Jüpiter, Mars, qalan planetlər, Uran, Neptun hamısı kürə formasındadır, məhz yer düz formasındadır. Ən gözəl, ən məntiqli sübut kimi bizim bu yaxınlarda elə sizlə Elm Azərbaycan səhifəsi ilə təşkil etdiyimiz bir düşərgə var idi ki, Azərbaycanda da bu düşərgələr o hadisə, astronomik hadisəyə görə sırf az sayda idi həmin gün. Və biz sizlə bir təşkil etdiyimiz düşərgədə özünüz də düz dünyançılar da gəlmişdi, dostlarımızı çağırmışdıq. Onlara sübut etdik ki, əgərləri yer düzdürsə və biz günəş ay tutulması müşahidə edəcəkdik, ayın qarşısındakı olan kölgə olmalıdır düz şəklində. Yəni ki, ən azından həndəsənə bilirik də, yəni düz olmalısa düz olmalıdır. Əfsuslar ki, düz olmadı, qövsvari oldu və biz onlar cavabsız da getdilər. Yəni, mənim ən qısa məntiqli izahım budur. Yəni, mən ölçmələri qırağa qoyuram. Yəni, çox videolar var bu barədə. Hərə öz, belə deyək də, öz müstəvisini və yaxud öz izahını belə verir. Amma keçək indi ay məsələsinə, ay, ümumiyyətlə, aya enmə, biz həmişə bir hadisəni yadda saxlayırıq, amma aya enmə dəfələr olub. Yəni, Apollon 17 missiyası olub, onlardan bir 13-cü missiyada qaza uğradı, 11-ci missiyaya enmişdi, uğurla enmişdi. 17-ci missiyaya qədər enmələr olub. İlk sadəcə olaraq Neil Armstrong idi, ikinci astronom kimi Buzz Aldrin idi. 17-ci missiyada hətta yerdən astronom olmayan alim, yəni bir geoloq getdi. Geoloq ora getməkdə məqsəd ayın həmin o reliefini yerində müayinə etməkdir ki, hansı ki astronomdan daha yaxşı geoloq onu görə bilərdi, izah edə bilərdi. Yəni bunlar olub, o vaxtları niyə dillər olmayıb? Bəziləridir ki, daha keyfiyyətli şəkillər olub. Bəziləri kölgələrin oynamasından danışır. Bəziləri bayraq dalğalanmasından ümumiyyətlə danışır. Bəziləri deyir ki, ulduzlar niyə görsən? Ulduzlar görürəm, mesela ayrıca bir mövzudur. Onun üçün bir saat danışma olar. Amma qısaca belə deyim ki, o zaman ABŞ ilə SSR arasında bir kosmonotika yarışması gedirdi və ondan öncə artıq SSR-i ayın ətrafında öz kosmik peyklərini dövr etdirirdisə, ABŞ ora gedməmişdi. ABŞ daha bir ultimatum verdi ki, mən oraya inəcəm. İnəcəm, mən insan olaraq inəcəm. Və bunu da etdi, bunu SSR-i də o vaxt təsdiq etdi. Bunu danmadılar. Çünki əgər doğrudan enmə olmasaydı, ən böyük düşməni kimi SSR-i soyuq müharibədən istifadə edərək bütün yalanları üzə çıxardırdı. Amma bu olmuşdu. Yəni, mən ona görə daha ondan öncə inanmayanların ən çox indiki dövrdə dedi ki, bəs niyə biz indi orada yoxuq da? Yəni, uçmuşuq da indi olaq. Onun izahı belədir ki, aya indi uçmaq o zamanda baha olduğundan biz fikrimizi Mars planetinə yönəlmişik. Mars planetinə, Venera'nın öyrənilməsinə, Merkur'un öyrənilməsinə və ay bizim peykimizdir, ay bir planet deyil, onu yaddan çıxartmayaq, ay bir planet peykdir. Biz aya qayıdacaq, yəni bu yaxınlarda qayıdacaq. Yəni biz dedikdə bütün bəşəriyyət, Roskosmosdan tutmuş, Rusiya Federasiya ABŞ, Çin artıq orada da olub, enib, amma pilotlu yox, yəni kosmik cihaz olaraq.
İsterdim astronomi elminde bu son yeniliklerden biraz sohbet atsak. Mesela bu yakınlarda, bu yakın illerde, bu yakın 1-2 yıl ərzində biz James Webb teleskopunu yola salacak. Hansı ki Hubble'dan bize defelerle bile diye keyfiyyatlı görüntü ve malumatları ötürəcək. Ümumiyyətlə bizim ilk belə deyək ki, kosmosu olduğu kimi bizim gözümüzü açan Hubble teleskopu oldu. Hubble teleskopu bilməyənlər üçün nəzərə çarptım ki, Hubble teleskopu yerdə yox, məhz orbitdə yerləşən bir teleskopdur. Məqsəd o idi ki, yerin atmosferi mane olmasın işıq sızmasına və müşahidəsinə. Çünki biz yerdə əgər atmosferin hava şəraitinin asılı olaraq nə isə müşahidə ediriksə, kosmosda bu şərait yoxdur. Yəni ki, maneə yoxdur. Və Hubble bizə çox bir şey göstərdi. Olmadı, o görmədiyimiz bir şeyləri göstərdi. Və daha bir teleskopumuz vardı ki, hansı ki Kepler, o kosmosu nəinki öyrənməkdə, o bizə uzaqda olan planetləri, ulduzları aşkar etməyi öyrəndi. James Webb teleskopu, hər bir teleskopun ümumiyyətlə istismar müddəti var. Kepler artıq istismar müddəti başa çatıb. Olduğunu artıq istismar olundu. Hubble yaxınlaşır sonuna. Biz isə bu bilgilərdən və biliklərdən geri qalmaq istəmirik və ona görə James Webb kimi teleskopu artıq istehsal olunub yeri gəlmişkən, artıq sınaqları keçirilib yerdə və onun ancaq kosmosa göndərilməsi qalıb. O da gözlənilir 2020-2021-ci illərdə, yəni bəlkə də tez oldu. Çünki artıq dedim ki, sınaqlar başa çatıb. James Webb bizi daha həssas teleskoplar olaraq və o Kepler və Hubble kimi teleskopların funksiyalarını özündə birləşdirən bir teleskop olacaq. Yəni bu iki birində bir teleskop olacaq ki, hansı ki uzaq dünyaları və uzaq kainatı bizə göstərə biləcək. Məsələn, James Webb-in üstünlüyü məhz budur. Və bu arada istəyirəm ki, Anar bəy, sizin təsisçisi olduğunuz astronomi klubun fəaliyyəti haqqında biraz məlumat verəsiniz izləyicilərimizə. Yəni astronomi klubun bundan bu günə qədər elədikləri və bundan sonra planladığı işlər barədə. Astronomi klubu mən tərəfindən yaradılıb 3 il artıq bundan öncə, yəni 3 ilimiz tamam oldu, 3 yaşımız qeyd etmişik bu yaxınlarda. Astronomi klub yaratmaqdan məqsəd məhz Azərbaycan kimi ölkədə astronomiya olan marağın azalmaması idi. Yəni maraq var idi, amma az idi. Niyə deyirəm maraq var idi? Yəni ki, bugün olan üzvlər artıq 20-nə yaxındır. Yəni 20-yə yaxın o deməkdir ki, bu 20 insan bu astronomiya və ya kosmos barədə maraqlanır. Bu az göstərici olsa da ən azından bu var. Biz onun artırılmasına çalışırıq və dediyim kimi astronomiya müşahidə elmi olduğundan biz bunu sadəcə paylaşım və müzakirə şəklində etmirik. Məsələn, sizin səhifə ilə çox tez-tez düşərgələrdə toqquşuruq, bir yerdə təşkil edirik ki, müşahidələr olsun, müzakirələr olsun. Yəni müşahidələr əlbəttə ki, Bakı şəhərində mümkün deyil. Yəni, Bakı özü bir meqapolis olaraq işıqlandırmaya görə müşahidə keyfiyyətsizdir. Yəni biz regionlara çıxırıq. Regionlarda yay fəslinə əsasən baş verir. Regionlarda daha yaxşı müşahidələr olur, daha yaxşı müzakirələr gedir. Yəni maraq var, maraq var, maraq azalmır. Amma bu yaxınlarda bir xəbər eşitdim ki, yəni bu yaxınlarda dedim ki, artıq bildiyimə görə 2 ildir ki, məktəblərdən astronomiya fəni yığışdırılıb. Yəni onun olmaması o nə deməkdir? Yəni astronomiya məktəbinin yığışdırılması o deməkdir ki, artıq 16-17 yaşında bir gənc məktəbdə astronomiya haqqında bir bilgi əldə edilmir. Yəni öz marağı qarşısında əlbəttə ki, girib internetdən və yaxud da bir kitablardan məlumat alacaq. Amma ki, məktəbdən sırf bazası sıfırla qutarır. Bu əslində bizim üçün qəbul olunmazdı. Yəni biz deyək ki, cəmiyyətimiz üçün. Yəni, istərdim ki, bu hal bu yaxınlarda düzəlsin. Çünki Rusiya kimi böyük ölkədə də belə bir hal olmuşdu. Artıq keçən ildən onlar qayıtdılar. Yəni məktəb proqramına daxil edildi astronomiya. Ümid edirəm ki, bizə də qayıdacaq. Çünki bu vacibdir, doğrudan da. Və bizim gördüyümüz işin qarşısında, yəni artıq ki, biz həvəs yaradırıq gənclərdə və doğrudan həvəs yaratmaqdan çox çalışırıq. Gördüyümüz işin qarşılığında əksinə burada bir uçurum var. Yəni biz ümid edirik ki, bu aradan qaldırılacaq və bizim gənclər və nəinki gənclər, bizdə yaşlı nəsillər var ki, hansı marağı göstərir və onlar astronomi elmində marağı azalmayacaq və özləri də bildiklərini ətrafdakına öyrədəcək. Bəli, çox ümid edirik ki, astronomiya elmi orta məktəblərdə biologiya, kimya, fizika, riyaziyyat kimi elmlərin arasında tədris olunsun. Belə deyək, buna ehtiyac var həqiqətən də. Və bundan sonra da təbii ki, təşəbbüsləriniz hər halda davam eləyəcək. Birliyi göstərərək əslində nail olmaq olar bu fənnin təzədən bərpasına. Bunun üçün də addımlar atacaq hər halda birlikdə. Anar bəy, son olaraq izləyicilərimizə nə demək istəyirsiniz? Mən gənclərimizin məsləhət görərdim ki, hansın ki artıq marağı var,
Bizim sefe gün ərzində olduqca çox suallar verilir. Maraqlı suallar verilir. Absurd suallar da verilir. Yəni biz çalışırıq hamıya hər şey başa salaq. Elə insanlar var ki, inandırmış ki, kurs işinə müraciət edir ki, bizə kömək eləyin. Eləsə var, laborator işinə müraciət edir. Yəni biz gəlmişik, kömək etmişik. Yəni bu gənclərə maraq istərdim ki, nəyin ki, ehtiyac var ki, kurs işinə verim. O maraq o daxildə olsun. Daxildə olacaqsa çölə çıxacaq. Yəni çölə çıxdıqda isə bu insanların müzakirələri biz ümumiyyətlə kosmosu niyə öyrənirik, nə üçün lazımdır? Eləsidir ki, artıq da kosmosu öyrənmək, oturmuşuq, yaşayırıq. Bəziləridir ki, yox, bəs o ora niyə baxır, bu ulduz buradan niyə keçdi, göydən üçün ulduz imidir, yoxsa komet idi. Bunlar hamısı bizə lazımdır. Bizim Azər kosmosumuz var, bizim peyklərimiz var, amma ki bizim rəsadxanamız da var. Mərsəlxan Müzeyi də var, bizim keçmiş astronomlarımız da var, hansı ki tarixini öyrənmək lazımdır. Mən ümid edirəm ki, gənclər həqiqətən astronom elmində marağını artıracaq. Yəni artırmaq o deməkdir ki, həmin astronomu öyrəndim. O artırmaq o deməkdir ki, öyrəndiyi şeyi anlayacaq və ətrafdakılarına öyrədəcək. Əsas məqsəd budur, bunu da arzu edərdim. Təşəkkür edirəm dəyərli söhbətə görə. Sizə də təşəkkür edirəm ki, bizi çağırdınız. Belə bir ideyanın, belə bir elmin Azərbaycanda yayılması və onun siz tərəfindən işıqlandırılması olduqca alqışa layiqdir əslində. Çox sağ olun.